Aşağıda. Badir temböləndir. Badir tembölənin, bu temböləndir deyir. Tembölənin üzərində götürülmüş en nöqtəsindən tərəflərə perpendikulyarlar çəkilmişdir. Həmən perpendikulyarların bərabər olduğunu ispat elədir. Hələ ki bilmirəm bərabər olduğunu. Özümdən bura bir dənə x yazıram, bura bir dənə y yazıram. Hələ bilmirəm da nə olduğunu. Düzdürmü? Sonra nə deyir? Nə tər? Hə, burada bir dənə, nə bilim, nə yazaq? Burada bir dənə a yazıram. Sinuslar teoreminə, sinuslar teoreminə görə yox. Sinusa görə, sinus nə deyir? Qarşı bölü hipotenus. Qarşı bölü hipotenus. Sonra yenə sinusdan danışıram. Sinus qarşı bölü hipotenus. Obliş bucaqda da. Bax, qarşı bölü hipotenus. Yəni, y bölünsün a. Sonra götürəm bu sistemi toruna arıram. Tərəf-tərəfə böləm. Bu bir dənə yekunlaşdırım, danışarım. Böləndə alıram 1, böləndə alıram kəsirə böləndə birinci olduğu kimi qalır, ikincinin tərsinə fırlanır. Düzdür? Gelir. Bunu da və çarpazına vuranda alıram nə? Y bərabər x-ə. Bizdən bunu ispat eləməyimizi istəyirdik. Həqiqətən bərabər olduğuna görə deyirik ki, ispat olundu.